Toplum TV işi üzrə həbsdə olan Demokratik Təşəbbüslər İnstitutunun əməkdaşı İlkin Əmrahov necə saxlanılmasından danışıb. O, başına qara torba keçirilərək Rökbatan qəsəbəsində yaşadığı evə gətirildiyini, ardınca evdə tapıldığı iddia olunan pul vəsaitinə toxunmasına məcbur edildiyini deyib. Sitat: "Pulların mənim olmadığını, elə polisin özünün qoyduğunu bildirib pulları saymaqdan imtina etdim. Bir neçə dəqiqə mübahisə elədik. Babam da qarğış eləyirdi. Əməliyyatçılardan biri mənim qoluma vurulan rezonanzajımdan birini də gətirdi ki, pulları sayıb bizə təqdim etməsəm, babanı da qandalayıb səninlə birlikdə idarəyə aparacağıq." Sitatın sonu. Ardınca çıxış edən Toplum TV-nin əməkdaşı Fərdi İsmailov barəsində hər hansı sübutun olmadığını deyib. Sitat: "Artıq 10-cu ayda həbsdəyəm. Ümumilikdə bu proses il yarımdır davam edir. Mən hələ də qanunda nəyi pozduğumu bilmirəm. Dövlət Gömrük Komitəsinin sənədləri ilə qaçalmalçı olmadığımı, Mərkəzi Bank çirkli pulları istifadə etmədiyimi, şahidlər Toplum TV-də sadəcə müxbir olduğumu təsdiqləyib. Bəs cinayət olan nədir?" Sitatın sonu. Toplum TV-nin video redaktoru Müşfiq Cabbar isə ifadəsində ittihamları rədd edib və cinayət işini siyasi adlandırıb. Sitat: "Hökumət azad jurnalistlərin demək olar hamısını həbs edib. Amma bizim açdığımız o cığırı qapada bilmir. İnsanlar şikayətlərini mediaya danışmağa öyrəniblər. Bizim yoxluğumuzu hiss etdirməmək üçün ASTV də məcburdur partlamış kanalizasiya borusunu işıqlandırsın." Sitatın sonu. İndiyə kimi Toplum TV işi üzrə 8 nəfərə həbs qəti imkan tədbiri seçilib. Onlar ötən ilin martından bu yana həbsdə saxlanılırlar. Özləri ittihamlarla razılaşmır və peşə fəaliyyətlərini yerinə yetirdikləri üçün hədəf alındıqlarını bildirirlər.